Salam hörmətli kanal izləyicilərimiz. Günəmməmsə Masazır qəsəbəsində, Masazır qəsəbəsində, Masazır qəsəbəsinin girişində, mərkəzində 8 mərtəbəli binada 3 otaqlı evimizdən məhs təqdim edirəm. Evimiz ümumi kvadrat sahəsi 82 kvadrat yarımdır. Kupca, kupçadır, qaz, su, işıq, mərkəzi qaz bulağımız tam qaydasında liftlə təsiss olunub binamız. Yaşaçı binadır. Evimiz sol tərəfdə bizim mətbəxidir. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı ikinci otağı və üçüncü otağı burada mövcuddur və bu, burada sol tərəfdə sanitari qovşağıdır. Evimizin içində tamamlanma işləri qalıb. Evimizi bu vəziyyətdə də ala bilərsiniz. Yəni qiymətində endirim olunacaq xüsusiyyətsiz. Amma bu vəziyyətdə daha çox endirim olunacaq. Yəni tamamlanma işləri özü tamamla bilərsiniz. Yəni yuxarısın spotları hamısı vurulub. Abo işləri, xırda para abo işləri qalıb. Yəni evdə xırda para işləri qalıb ki, onlar da özü tamamla bilərsiniz və ya usta tamamama verə bilərsə. Bura evimizin mətbəxidir. Gördüyünüz spotlar heçmir açılıb vurulub. Evimiz 8 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Burada sağ tərəfdə TV və elektrik xətti çəkilib ki, yəni rahatsınız burada. Mətbəx növbəli yoldan səvai. TV elektrik xəttindən televizorunuzu istifadə edə bilərsiniz. Burda da stol qoya bilərsiniz, rahat işlətə bilərsiniz. Pompa sistemi çəkilib. Binamız qazla təchiz olunub. Evin hündürlüyü 3 metrdir. Burada da mətbəx növbəti üçün yer saxlanılıb burda. İstilik, soyuqsuqsu, kanal, sıxət, elektrik xətti hamısı tam olaraq çəkilib, hazır vəziyyətdədir. Evimiz ipoteka ilə də aldıq edə bilərsiniz. Gördüyünüz bax bu qadır hissəsi hamısı istipollan təsis olunub. Sağda evimizin sanitar qovşağıdır. Burada duş kabinet üçün əlavə olaraq yer saxlanılıb. Burda bax onu göstərdim sizə. Orada da trap qoyulub və burda trap qoyulub. Multazın yeridir. Yəni hamısı hazır vəziyyətdə. Metlaq 파pə də vurulub, moykanın yeridir qapılar da bahalı qapılardan, uzus qapılar deyil. Evimizin giriş səhifəsində belə bir gözəl bir granit döşəmə var. Bax, belə bir gözəl bir ramp və salma var. Nə də döşəmə var. Burasısa uşaqlar üçün nəzər tutmuş yataq otağıdır, hörmətli qonağız və zərimiz. Əgər ipoteka sizə pul ayırıbsa, bank sizə pul ayırıbsa, evimizi ipoteka ilə də əldə edə bilərsiniz. Yəni ipoteka yaradılmışdır, kubsalıdır. Kubsalı mənzili yaşayışlı binadır. Burada sağ tərəfdə evimizin otağıdır. Burada da belə bir qranatlı twistenti yubulub, ramp qarısında onu göstərimisə. Bax, belə bir gözəl bir rampada yubulub. Bir daha buradan göstərimisə, evimizin qonaq otağıdır. Evimizin qiyməti 98.000 manata satışa çıxıb. Sözsüz ki, real alacaqları endirimləməzə daha 97.000 manata satışa çıxıb. 3 otaqlıdır. Qiymətində yenə də endirim olunacaq, hörmətli qonaq azizlərimiz. E Aboylar da hamısı, yılan aboylar da, moşaboylar da hamısı e, 35-40 manatlıq aboylardır. Burası isə qət olaqlanan biridir. Gördüyünüz spotdan açmasılıb, döşəməsi laminatla tin vurulub. Burda gizdir. Şəhərlə də yığdıra bilərsiz, yəni alazın öz istəniləsidir. Burası bizim balkonudur. Buradan da göstərdim ki, səs düz mərkəzi yolun üzərində də həmdəcan azərəimiz. Binamızın yeraltı qarajı da kimy mövcuddur. Yəni maşınınız varsa, rahatsına maşını Yenilətdik, qalanı saxlaya bilərsiz. Burda kombi sistemi çəkilib, buda hazır vəziyyət elektrik sistemi. Bura qazıdır, onu da görsəniz də. Bunon buna kimi qoyulub hazır, gördüyünüz azma kimi mövcuddur. Evimiz bir də xatırladım ki, 82 kvadrat metr evimizin sahəsidir. 97.000 manata evimiz satışa çıxıb, qurtçalıdır, ipoteka yararlıdır. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı bir dərəcəmə unutmayın. Yeni saçışar xəbərlərinin birinci növbədə siz tanış olub. Bəs siz mərtəbəsi isə 8-in 8-ində yerləşir. Mərkəz yolun üzərində yerləşir, Zəynan marketə yaxın yerdə yerləşir.